Hərbi hava qüvvələrimizin vətən müharibəsindəki əməliyyat planının adı açıqlanıb. Publikas xəbər verir ki, bunu Müdafiə Nazirinin müavini Hərbi Hava Qüvvələrinin komandanı general-leytenant Ramiz Tahirov İTV-nin efirində yayımlanmış Görünməyən Qəhrəmanlar Hərbi Hava Qüvvələri adlı sənədli filmdə deyib. Onun sözlərinə görə 2-ci Qarabağ müharibəsində düşmənin hava hücumundan müdafiə sistemini məhv etmək məqsədi ilə Qarabağ mücrüsü adlı xüsusi əməliyyat planı hazırlanıb. Nazir müavini bildirib ki, hərbçilərimiz düşmənin fikrini yayındırmaq üçün müxtəlif variantlardan istifadə ediblər. Birincisi, düşmənin bütün növ zenit raket komplekslərini işə salmağa vadar etmək üçün mövcud olan aviasiya vasitələrimizə havaya qaldırıb kütləvi aviasiya zərbəsini imitasiya etdi. Həmin imitasiya vasitələri düşmənin zenit raket komplekslərini məhv etmə zonasına daxil olmadan müxtəlif manevrlər edirdilər. Lakin çox keçmədən düşmən bizim etdiklərimizin yayındırıcı manevrlər olduğunu anlayacaqdı. Ona görə də ikinci tədbir kimi düşmənin fəndimizi başa düşməməsi üçün Dövlət Sərhəd Xidmətinə məxsus göyərtəsində pilot olmayan Kruznik kimi tanınan An-2 təyyarələrini düşmənin zenit raket komplekslərini məhv etmə zonasına yönləndirdi. Lakin bu dəfə də düşmən bu təyyarələri məhv etdikdən sonra bunların yalancı hədəf olduğunu başa düşəcəkdi və adekvat tədbirlər görəcəkdi.